İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Ermənistanın Qarabağda tərəf olmaqdan çıxarılması prosesi başlanıb, Rusiya Qarabağı Azərbaycanın daxili məsələsi olaraq qəbul edir. Qarabağda Rusiya sülh məramlılarının yeni komandanı Andrey Volkovun təyinatından sonra diqqət çəkən iki məqam bu sualları önə çıxarır. Birincisi, Volkov sələflərindən Rüstəm Muradov, Mikhail Kasabokov, Gennadi Anaşkin fərqli olaraq ilk səfərini Bakıya etdi və Müdafiə Naziri Zakir Həsənov tərəfindən qəbul edildi. Onun sələfləri ilk səfərlərini İrəvana edir və Ermənistan Müdafiə Naziri ilə görüşürdü. İkincisi, Volkovun təyinatından iki gün keçməsinə baxmayaraq onun Ermənistana səfəri və bu ölkənin Müdafiə Naziri ilə görüşü haqda heç bir məlumat yoxdur. Yeni komandanın Ermənistana səfər edəcəyi yaxud bu ölkənin rəsmiləri görüşünün nəzərdə tutulduğuna dair hələ də heç bir məlumat yoxdur. Bu detal Ermənistanın Qarabağda tərəf olmaqdan çıxması Rusiyanın Qarabağı Azərbaycanın daxili məsələsi kimi qəbul etdiyi fikrini gücləndirir. Ötən ilin sonlarından baş verən iki hadisə də bu ehtimalı gücləndirən məqamlardandır. Soçidə sərhədlərin delimitasiya və demarkasiyası üzrə razılaşma əldə olundu. Razılaşmanın praktiki mərhələyə keçidi üçün yaxın dövrdə addımların atılacağı gözlənilir və bu o deməkdir ki, Azərbaycan sərhədlərini tanıyacaq Ermənistanın Qarabağda tərəf olması perspektivini də sıradan çıxaracaq Nikol Paşinyan ilin sonunda Qarabağın statusunun Azərbaycan konstitusiyasına uyğun həll edilməlidir açıqlaması ilə oyundan çəkiləcəyinin anonsunu verdi. Bu proseslər fonunda Volkov Ermənistana getməməsi təsadüfi deyil. Diqqət çəkən məqamlardan biri də Volkovun təyinatından bir gün sonra Putinlə Paşinyan arasında telefon söhbətinin aparılması və Qarabağın da müzakirə edilməsidir. Mümkündür ki, Putin Qarabağdakı yeni vəziyyəti Paşinyana izah edib. Prosesin bu istiqamətdə inkişafı erməni qoşunların yaxın dövrdə Azərbaycan ərazisindən çıxarılması 10 noyabr razılaşması 4-cü bənd prosesinin də başlaya biləcəyi ehtimalını artırır. Sərhədlərin müəyyənləşməsi məsələsində əsas zərurətlərdən biri də budur.